Hamza sağlamdursa bu gün sizlə yenə video ilə qarşınızdayam. Mən sizə demişdim Artur var. 10 bəxş, 15 bəxş gəlirsə videonu təkəcəyəm. 10 bəxş üstüdə gəldiyinə görə bu gün sizinlə yepyeni video ilə qarşılaşdayam. Hansısa hansı oyunlara oynamaq istəyirsinizsə, oynamağımı istəyirsinizsə, yorumlara yazmağı unutmayın və kanalıma abunə ol, videoma like atmağı unutmayın. Belə videolar ard-arda arda gələcək. Çalışıram hər həftə içində video çəkim. 2 həftəyə yaxın da video atmırdım, 2-3 həftə yaxın da video atmırdım. İndi isə videomuza keçək. Dostlar, bu gün sizinlə 670 3706 yığımuşam. Yəni çox böyük bir zəhmətdir, inanmırsınız, mən sizə göstərəm. Bir level atdıqda 3000 alır. 10 oyuna 30000, 100 oyuna isə 30000. Deməli mən sizdə Beləncinə oyun 200 dəfə oynamışam. Sizə görə, ə, yəni takipçilərimə görə sizə görə 200 dəfə Beləncinə oyun atmışam. Görürsünüz ki, burada 677 676 min var. 676 min də 10000-ə 10 mal. 10 min almazda e, necə deyirlər 50 dollar 70 dollar arasıdır. Burada bir sandığımız var 250 elmas dəyərində. Mən sizə bunu bu keçən oyun başı almışdım. Yenə də deyim. Burada e, bizsinlə 4 çəvi kartlardan açacağıq və ondan sonra sizə 2-3 matç atacağıq. İndi isə açaq. Deyir ki, 100də 6 faiz epik çıxa bilər. Come on, yani ən zəyifi 0.1% çıxa bilər, yəni endər isə 93% çıxa bilər. Indi açaq. indi bu dəqiqə bizə endər çıxdı. Bu var yox, belə də normal xarakterdir, istifadə etdiyim xarakterlərdən biridir. 4 ulduzlu da. Bu 4 ulduzlu olma səbəbi, məsələn, bir ulduzdan bir ulduzu birləşdirəndə 2 ulduz, 2 ulduzla 2 ulduzu birləşdirəndə 3 ulduz. 3 ulduzla 3 ulduzu birləşdirəndə 4 ulduz. Yəni bu, yəni ən yüksək kart şeyidir. E, necə deyirlər, pullusu da ən yüksək pullu budur. Həm də ən yaxşı kartlardan da biri budur. Bir daha açıq. Bu dəfə də ender çıxdı. İndi burada look time eləyəcək. Look time-yan yəni, 3 dənə kart verir. Bu 3 kartın birini seçməlisən. Bu da N dərdi bunu da istifadə edirəm, büyücüdür. Ə, takımları arxadan gedir, raşlayır, yəni yaxşı xarakterdir. Baxın, bu Qolem, Meg, yəni press Meg var. Bu isə büyücü, bu isə savaşçıdır. Mən burada Qolemi seçəcəm. Bu Skert də məndə var oyunda, yəni baxa bilərsiniz. Bunlar skertlərdir. Qolemim isə bir dənədir. Aa, bir daha açdı 2120 min adına bir daha çıxdı bu endər xarakterdən. Mən isə baş salmışdım, arxadan gedir xarakterlər vurur. Bir daha çıxdı. Bir daha çıxmağı pis oldu. A, bu da büyücü kimi bişirdi kitabdan oxuyan insanlar üstü. Büya tə, yəni raşlayıcı xarakter deyil. Yəni məncə yaxşı xarakterlərdən biridir. 3 dəfə açdım. O ilə, yəni bu xarakterlərdən 3 dəfə çıxdı. A görsə dostlar 6 level, 6 leveldə birləşdirdikdə 7 level alınır. 7, 7, 7, 3-ü də 7 elə gəlir. Son level 7-dir, ən aşağı level isə 1-dir. 7-nin üstün 7, 7 gələndə yəni 8 dəmirdə bu uzanmır. A burada da 5 levelliyimiz var. 7, 7, hamısı 7-dir. Hesabını fulllənə full baxın dostlar 1-in üstünə 1 gəldilən neçə ulduz oldu? Bir dəqiqə o ha hara getdi? Dey dostlar görs 2 ulduz oldu. Golem Dha 2 səviyyəli Golemimiz yəni bura. Bunlar artıq xarakterlərdə dostlar. Bunları məsəl üçün mən e, yaxın zamanlarda bir səviyyəlinin çıxardanda birləşdirəm, yüksək ulduzlar sahib olduqda qoyuram. Məncə ən güclüsü burada budur. E, i̇ndi göstərəcəm sizə yaxından. Baxa bilərsiniz dostlar bir dəqiqə. Hardadır o? Aha, deha görs dostlar. Bir e, şey atır. E, necə deyirlər? Qutu açır, qutunun içindən 4 dənə zombi çıxır, qısklet çıxır. Məncə ən güclüsü odur. Baxın, baxın. Görürsüz, key əlindəki o sehrli çubuqla belə çağırır və üstünə çımdırır rəqibləri. Dostlar, sizcə bu aralar nə oyunlar oynayım? Artofar 2 dəfə çəkdim, 2 dəfə yox. Kalanımda bir neçə dəfə çəkmişəm. Bundan başqa oyunlar nə istəyirsiniz? Brawl Stars, PUBG, istədiyiniz oyunları yorumlara Yazın, yorumlarda ürək qoyacam, yəni yorumları ürəyə qoyacam. Kimin yorumları daha xoşməyərsə. Dostlar, üzümü görmək istəyirsinizsə, yəni necə deyirlər, mən istəyirəm bir kanala video atım. E, necə deyirlər, maraqlı bir video olsun da, necə deyirlər, üzümü göstərərək kameranı qoyum, yəni oyun oynayım, həm üzüm görsənsin əndə oyun oynayım. A bura 15000 altın verək. Destansı çıxdı. Bu ruh kapadır. Yəni karakterləri ə, başı yox səmir, amma çox güclü bir karakterdir. Destansı da ən yüksək, əfsanəvi, sonra destansı, endər və sıradan. Beləcə sıralama ilə gedir. Nə bu yax bura. Ha, bu maçımız bitir. Gəlin bu ə, görəvi bitirək. A dostlar, baxın burdan, bu cini çıxartdım mən. Burada görürsünüz ki, 64 dəfə açmışam mən. Yəni bir 120-120 çevrəndə gör nəça elmas eləyir. Açmışam burada, yəni 25-də mənə bu CR şey baz verib. Amma bir daha çıxsa yaxşı olar, tikə basıb. O, 2 dənə. Cinimiz dediyim çıxdı. O xilana dolbadal verib Dostlar bu ən get ən yəni ən şanssızda baxaq özünüz də görə bilərsiniz ki, burda destansıdır, qırmızıda ən get çıxandı. 2 dəfə dalbadal -dal, sin şansınıza çıxdı. Oha şokdayam be. 2 dəfə dalbadal. -dal. Heç vaq indiyə çaqdan məni şey çıxmı be. Karakter yüksəldək bunu. 2 səviyyə oldu cinimiz. Mən əlbəttə ki bu xarakteri qullandım ki səhv olandan sonra. Cinimiz harda? Cin. Ouf. Onun cinimiz. Ouf, nə qəşəngdir, cin. Cin. Əgətosa ulti bilirsiniz nə təbi? O cinin əlindəki şey var ha, o saxsı qab. O saxsı qabı atır, içindən əmru ruhlar zətdəri çıxır. Xarakterin rəqibləri öldürür. Bağındansa e, sizinlə neçə maça atırım 3000 3000 3000 lap yazır. E, umarım e, yani türklər demişdən türklər demişkən sıxılmırsınız mənim videolarımdan. Yəni çalışdığım yerdə sizə maraqlı videolar, maraqlı vaxtlar çıxdırmağa çalışıram. Bir daha deyirəm, bu kanalıma abunə olun, videomma like atmağı unutmayın. Hamınızı sevirəm. Sağ olun, sağ-salamət.